Salam əziz və dəyərli izləyicilər, mən bir qəzanın görüntülərini sizlərlə paylaşıram. Beləliklə, bu qəza Bərdə rayonu Kafarlı kəndində baş vermişdi. Beləliklə, traktor gördüyünüz kimi kanalı aşıb. Kanalı aşmanın səbəbi də, daha doğrusu hadisə də belə baş vermişdir ki, sürücü traktordan qoşqunu, yəni lapeti, gördüyünüz bu lapeti açarkən traktor kanala doğru yellənib, sürücü nə qədər qaçıb cəhd etsə də qarşısına ala bilməmişdi və sürücü də traktorun içində kanala düşmüşdü. Çox şükürlər olsun ki, ciddi bir xəsarət almayıb. Gördüyünüz kimi kran vasitəsilə traktor kanaldan çıxardılır və kənd cəmaatının da köməkliyi ilə Allah hər birimizi xətadan, bəladan uzaq eləsin. Gördüyünüz kimi insanların da köməkliyi ilə çıxardılır traktor kanaldan. Bəli. Presləri kabinanın altına yığaraq bacardıqları qədər istəyirlər ki, traktoru düz çevirsinlər, yəni ki, daha da çox yerə xəsarət almasın, əzilməsin. Dəyərli izləyicilər, bu qəzadan mənim əlimdə olan sadəcə qısa bu görüntüdür. Çətinliklər çox olub, kran qaldırarkən trosu qırılıb, çox çətinliklə demək olar ki, bu traktoru çıxardıblar. Əziz izləyicilər, videonu bəyənməyi, zəhmət olmasa mənə dəstək üçün abunə olmağı da unutmayın. Allah'a emanet olun. Allah her birinizi korusun. Amin.